Ağdam rayon təhsil şöbəsinin müdiri Mətanət Misirxanova koronavirus infeksiyasının yayılmasının qarşısını alınması məqsədilə ölkəmizdə elan edilən xüsusi karantin rejimi qaydalarını pozaraq ev şəraitində 19 nəfərdən ibarət yığınacaq təşkil edib. Bu barədə Təhsil Nazirliyi məlumat verib. Bildirilib ki, qeyd edilənlər nəzərə alınaraq Təhsil Nazirliyinin müvafiq əmri ilə Mətanət Misirxanovaya töhmət verilib. Qeyd edək ki, bir müddət əvvəl Misirxanova karantin qaydalarına zidd olaraq evində qızı üçün nişan mərasimi təşkil edib.